Qondarma Donetsk Respublikasının ordusu Marinka və Staranativka'da yerleşen Ukrayna ordusunun mövqelerini qrad ateşinə tutub. Sfera az xəbər verir ki, bu barədə sosial şəbəkələrdəki türk və rus dilli səhifələrdə məlumat paylaşılıb. Məlumata görə Ukrayna ordusu buna Donetsk hava limanını artilleriya ateşini tutmaqla cavab verib. Bayraktar pollarının Donetsk şəhəri üzərində uçuşlar həyata keçirdiyi bildirilir. Hatırladaq ki, ötən gün isə Ukrayna hökumətinin Türkiyədən 5 ədəd bayraktar alacağı barədə xəbərlər yayılmışdı. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Həm Sovet İttifaqının dağılması zamanı, həm də ondan öncə Ermənistan ərazisində 4 Azərbaycan eksklavı mövcud olub. Üstəlik, hardasa bir qrup kənd ayrı yaşayış yerləri və hətta məskunlaşdırılmamış tarixi yerlər də var idi. Publika az xəbər verir ki, buna Axaraz açıqlamasında Rusiyalı Qafqazşünas hərbi ekspert Oleg Kuznetsov deyib. İlk ən vacib eksklav Naxçıvan muxtariyyətinin Sədərək bölgəsinin inzibati tabiliyində olan Kərkidir. Daha bir eksklav Axsafaya, ikisi isə Qazaxa tabiidir. Eksklavların ümumi sahəsi 1989-cu ildə təxminən 80 kvadrat kilometr təşkil edib. Bu, kifayət qədər geniş ərazidir. Zamanında oradan bir neçə min Azərbaycanlı çıxarılıb. İki eksklavın adını orada yaşayan ermənilər dəyişdirib. Bu ərazilər rəsmi Bakının nəzarətinə qayıtmadan Azərbaycanın ərazi bütövlüyünün bərpası 100% tamamlanmış hesab edilə bilməz uğurluyub. Ekspert Kərki eksklavının bir neçə nəqliyyat marşrutunun kəsişməsində yerləşdiyini və məhsuldar əkinçilik torpaqlarına sahib olduğunu xatırladıb. Əlbəttə ki, bu məsələ Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpası prosesi başa çatdıqdan sonra Azərbaycanla Ermənistan arasında danışıqların mövzusu olacaq. Xankəndidəki erməni separatçıları növbəti dəfə əsl simasını nümayiş etdirdilər. Ermənilərin təxribat qrupu Xankəndidən Şuşaya gedən sonuncu su kəmərini partlatdı. Publika az xəbər verir ki, bu barədə Axaraza Rusiyalı hərbi ekspert Oleg Kuznetsov Rusiya sülh məramları içindəki mənbələrinə istinadən xəbər verib. Məlum olduğu kimi, dünən Rusiyada sülh məramlı günü qeyd edilirdi. Bu tarixdən istifadə edən Xankəndinin qondarma meriyası Rusiya sülh məramlılarının şərəfinə tədbir təşkil edib. Xüsusilə şəhərin meri Rusiyanın sülh məramlı qüvvələri komandanının müavini ilə ünsiyyətdə olub ona dəyərli hədiyyələr də verib. Bundan sonra təbii ki, Rusiya sülh məramlıları arxayınlaşıb öz döyüş vəzifələrində lazımi sayıqlığı göstərməyib və bunun nəticəsində ermənilərin təxribat qrupu Xankəndidən Şuşaya aparan su kəmərini partladıb. Şəhər susuz qalıb. Bununla ermənilər Rusiya sülh məramlılarına böyük mənəvi zərbə vurdu deyə Kuznetsov deyib. Onun sözlərinə görə bu Rusiya sülh məramları üçün çox ciddi, praktiki və mənəvi dərsdir. Onlar bundan sonra başa düşməlidirlər ki, erməninin yanında rahatlanmaq olmaz. Onlar düşünməməlidirlər ki, ermənilər onların dostlarıdır, güya onlar erməniləri Azərbaycanlılardan müdafiə edirlər. Sülh məramlılar nəzarət etdikləri ərazidə sülhü və əmnamanlığı dəstəkləyirlər. Bu sülh və qanun qaydanı ilk növbədə Azərbaycanlılar deyil, ermənilər pozacaq ötən gecə olduğu kimi, Noyabrın 28-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Publika Azər Milli İdrometeorologiya Xidmətindən verilən məlumata görə sabah mülayim cənub küləyə əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 5-7, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 774 mm civə sütunu nisbi rütubət 70-80% təşkil edəcək. Noyabrın 28-də Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, gecə və səhər bəzi yerlərdə duman olacağı gözlənilir. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-5, gündüz 7-12 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Avropa Parlamenti Şərqi Aralıq dənizindəki hadisələrdən sonra Avropa Birliyi ölkələrinə Türkiyəyə sanksiya tətbiq edilməsi ilə bağlı çağırış edib. Redaktor az xəbər verir ki, Avropa Parlamenti 10-11 dekabrda təşkil olunacaq toplantıda Türkiyənin qeyri-qanuni əməllərinə qarşı hərəkətə keçirilməsi və ciddi sanksiyaların tətbiqi məsələsinin müzakirə olunmasını istəyib. Məlumata görə Türkiyənin Şimali Kipirdən öz qoşunlarını geri çəkməsi də tələb olunacaq. Ermənistan baş naziri Nikol Paşinyan bir saat ərzində iki dəfə Rusiya prezidenti Vladimir Putinlə telefonla danışıb. Publika az xəbər verir ki, o bununla bağlı Facebook hesabında məlumat verib.
Bildirib ki, danışıqlar zamanı Laçın dəhlizinin yaşayış məntəqələri itkin düşmüşlər, axtarış əməliyyatları, əsirlərin və həlak olanların dəyişdirilməsi, sülh məramların yerləşdirilməsi, həmçinin regionun nəqliyyat kommunikasiyalarının açılması kimi məsələlər müzakirə edilib. Paşinyan əlavə edib ki, bu kimi müzakirələr bəzən gündə bir neçə dəfə baş tutur. Nikol Paşinyan Ermənistanda baş nazir seçildikdən sonra Azərbaycan ordusunun 2016-cı ildə işğaldan azad etdiyi Lələtəpə yüksəkliyini ələ keçirmək üçün əməliyyat keçirib. Yeni Avaskom xəbər verir ki, bu barədə məlumatı Ermənistanın aparıcı nəşrlərinin olan Raparak qəzeti Vahid Ermənistan Partiyasının sədri Artur Qazinyana istinadən yayıb. Vahid Ermənistan Partiyasının sədri Artur Qazinyan bildirib ki, Paşinyan hakimiyyətə gəldikdən sonra Serj Sarkisyanın hakimiyyəti zamanı itirilən Lələtəpə yüksəkliyini geri almağa çalışıb. Partiya sədri iddia edib ki, Paşinyan Serj Sarkisyanın verdiyi torpağı mən geri aldım deyərək hakimiyyətini möhkəmləndirmək üçün belə bir əməliyyat hazırlayıb və bu əməliyyata rəhbərliyi Samvel Babayan edib. Lakin Samvel Babayanın rəhbərlik etdiyi əməliyyat uğursuz olub və Ermənistan ordusu 800-ə yaxın hərbiçisini itirərək geri çəkilib. Vahid Ermənistan Partiyasının sədri Artur Qazinyan qeyd edib ki, Paşinyan xalqın qəzəbindən qorxaraq bu barədə məlumatları gizlətməyə çalışıb. Qeyd edək ki, Qarabağdakı separatçı rejimin keçmiş müdafiə naziri olan Samvel Babayan Serj Sarkisyan və Robert Koçaryan çütlüyünə qarşı müxalif mövqeyi ilə tanınan şəxsdir. 2000-ci ildə Koçaryanın yaxın adamlarından biri olan separatçıların keçmiş prezidenti Arkadi Qoqasyana qarşı sui-qəsd etdiyi üçün 4 il müddətinə həbs olunub. Daha sonra 2017-ci ildə Samvel Babayan İqla Zenit raket kompleksinin qaçaqmalçılığında şübhəli bilinərək saxlanılıb. Paşinyan hakimiyyətə gəldikdən sonra Samvel Babayanı separatçı rejimin Təhlükəsizlik Şurasının rəhbəri təyin edib. Dövlət Məşğulluq Agentliyi və Azərbaycan Respublikasının Gənclər Fondu ortaq layihələrə başlayacaq. Belə ki, iki qurum tərəfindən gənclərin dayanıqlı məşğulluq proqramına start verilməsi və bu proqram çərçivəsində işə götürənlər üçün əmək haqqı subsidiyası, biznesini yarat marafonu, peşəkar gənclik layihəsinin həyata keçirilməsi planlaşdırılır. Proqramın və həyata keçiriləcək layihələrin müzakirəsi məqsədi ilə Dövlət Məşğulluq Agentliyi və Gənclər Fondu arasında onlayn görüş keçirilib. Görüşdə Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli, Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov və iki qurumun əməkdaşları iştirak ediblər. Bildirilib ki, layihələrin icrası zamanı işsiz və iş axtaran ixtisası və peşəsi olmayan, əmək qabiliyyətli əliliyi olan, risk qrupuna daxil olan gənclərlə yanaşı. Vətən müharibəsində iştirak edən, 2-ci Qarabağ müharibəsi nəticəsində zərər görən və ya şəhid ailəsinin üzvü olan gənclərə üstünlük veriləcək. Qeyd edilib ki, layihənin əsas məqsədi də xüsusilə həssas qrupdan olan gənclərin sosial müdafiəsinin gücləndirilməsi, məşğulluqlarının təmin edilməsi, gənclərdə rəqabətə davamlılığın artırılması, mövcud potensiallarının reallaşdırılmasıdır. Görüşdə hər iki qurumun üzərinə düşən öhdəliklər də müzakirə edilib və vəzifə bölgüsü aparılıb. Yaxın günlərdə gənclərin dayanıqlı məşğulluq proqramı və proqram çərçivəsində həyata keçiriləcək layihələr ictimaiyyətə geniş təqdim ediləcək.